Şuurun səhrasında azmış kör yolcu. Bu ölümdür. Bütün əzabların gizlində qabıq dəyişməsi. Yeni mövsümdür. Budur. Yeni libastadır köhnə əzablar. Yoxdur daha ağrının qəzəbli suallarına, qorxunun verdiyi miskin cavablar. Burada heç kim başqasının deyil. Hamı özünündür. Özünündür. Bu ölümdür. Ay batan günəşin ahı kimi qalxdı qədim dağların köksündən və şuurun səhrasında azmış kör yolcu, sən həyatda yapışacaq daha heç nə yox ikən, nədən birdən-birə çoxaldı əllərin? Yalvardı, ayaqlara yıxıldı, divarlara yaxıldı, barmaq-barmaq əzildi, dırnaq-dırnaq yox oldu əllərin. İndi səni kim göməcək zamanın sazağında buxarlanıb quma dönən daşlara? Son tikəni kim atacaq bir baxlar qaraltına hürən itlərə? Başını qanadının altına soxub, tək ayaq üstə mürgüləyən quşlara? Bütün sevgilər öləcək, qoşulub ümidlərə. Şuurun səhrasında azmış kör yolcu. Xəstəlik xurafatdır, güya ölüm hökmünü yüngülləşdirən cəzadır. Ya da Tanrıya gedən yolda insanın törətdiyi qəzadır. Xəstəlik ölümə qarşı bədəndə baş qaldıran üsyandır. Necə ki, ayrılıq ağrısı sevgi hissini ölməyə qoymur. Xəstəlik yaşanmaqdan yorulmuş ömrün dincini aldığı ağrılı andır. Necə ki, ayrılıqlar olmayanda sevgilər tez yorulur. Xəstəlik ayaq izləri kimi həmişə insanın geri qalan zamandır. Necə ki, unudulmuş qadınlar bir kişi sevgisinin ot basmış ləpirləridir. Şuurun səhrasında azmış kör yolcu. Mənim də sənin sayaq, illərdir yadımdan çıxıbmış yaşamaq. İllərdir üstümdə gəzdirirmişəm öz-özünü əl çalan bədənimi. İllərdir səni gözləyirmişəm divarda gələcək zamanı gözləyən yatmış qədim saat kimi. Əllərinin arxasınca düşüb gedən, şuurun səhrasında azmış kör yolcu. Axır ki, sən də vətənlə qayıtdın. Heç kimin heç kimi görmədiyi, yəni heç kimin doğulmadığı, heç kimin ölmədiyi, küçələrində havadan tuta-tuta yeriyən körlar şəhərinə. Məni atıb gedənlər də bir-bir geri döndülər. Bax, elə bir bütün ilanlar bir zamanlar sancdığı bədənlərdəki zəhərinə geri qayıtdı. Şuurun səhrasında azmış kör yolcu. Mən indi günahın cazibəsinə həsr olunmuş, qüssə və tövbə dolu bir şeirin son misrasıyam. Tanrının insana əlvidasıyam.